qışqıram, bu mənim emosiyalarımdır. Siz bir insan ölmə bilirsiniz, sizin üçün necə alnı dustağı buraxmaq? Sanki aslan əlindən ovu almaq daha asandır. Nəinki siz bu potensialın əlindən dustağı almaq. Sizin üçün insan həyatı bilirsiniz, siz ona dollar kimi baxırsınız. Pul kimi baxırsınız, insan həyatı kimi baxmırsınız. Ölür he bu adam. Ölür, mənim atam ölür. Siz oturmuşsunuz burada, Orxan deyir, Ramin deyir, Süleyman deyir, Ramin qəbul edəcək. Ramin deyir ki, mən ne deyir, Orxanlıq da hamı təsdiq edir, Orxanlıq da, amma Orxan deyir ki, mən ne deyir. Ötən gün pendensiyalar xidmətin qarşısında Könül Əhmədova və bacısı Natəvan Hacızadə onkoloji xəstə olan atasının azadlığa buraxılması tələbi ilə etiraz aksiyası keçirmişdi. Bundan sonra baş verənlər barədə Natəvan Hacızadə Facebookda paylaşım edərək bildirib ki, o pendensiyalar xidmətdə məsul şəxslərdən biri olan Orxan bəylə görüşüb və ona sivil qaydada məhkəməyə müraciət etməsi məsləhət görülərək bu təqdirdə atasının azadlığa buraxılması üçün yardım ediləcəyinə dair söz verilib. Gözləyən insanların nəzərinə çatdıram, hansı ki zəng edirlər, maraqlanırlar, eləyirlər. Mən bildirmək istəyirəm ki, bu günlərim mən pentensialda Orxan müəllim, general Orxan müəllim məni qəbul elədi və mənə başa saldılar ki, həqiqətən də mən səhv etmişəm, düzgün formada məhkəməyə müraciət etmişəm və bunları da, bunda da onları nahaqdandan incitmişəm. Buradan öz üzürlərimi bildirirəm. Amma buna baxmayaraq mənə qanunları başa saldılar və bildirdilər ki, mən yenidən məhkəməyə səhhət ilə bağlı müraciət edim və bu dəfə qanunlar çərçivəsində humanistcəsinə mənim atama kömək olacaq və buradan potensialın rəhbərliyinə, sonra Orxan müəllimə öz təşəkkürümü bildirəm və inanıram ki, söz verdikləri kimi həqiqətən də ədalət naminə mənim atama kömək eləyəcəklər və mən yeni bir minnətdarlığımı atam çıxdıqdan sonra sizə təşəkkürümü bildirəcəm. Və inanıram ki, bugünkü səmimi söhbətiniz mənə o qədər xoş gəldi ki, mən inanıram ki, düşündüyüm kimi də öz fikrimdə qalacağım və bir daha sizə çox sağ ol bildirirəm.